Бүгін Шәркті Илік Демократик Республиканын Азербайджан Халқ Чумуриятының ярамасының 101 илі тамам олыр. 101 ил өнче вәтәнпәрвәр Азербайджан зиялары йоқтан бир дөвләт курдылар. О дәвірдә сахасы 114 мин квадрат километр олан Халқ Чумурияты мүсәлман дөньясында илк парламентли демократик республика иде. Азербайджан Халқ Чумуриятының құрылмасы 28 май 1918 жылда Тифлис шәргіндәкі Кавказ жанишінің бинасында Мәмедәмін Расулзайдәнің сәдрі олдығы Азербайджан Милли Шурасы тарафынан бәян edildi. 1918 ilin mayın 28-ində Azərbaycanın istiqlaliyyətinin elan edilməsində, Xalq Cumhuriyyətinin təşəkkül tapmasında və fəaliyyət göstərməsində Cumhuriyyətə rəhbərlik etmiş şəxslərin, Məmmədəmin Rəsulzadənin, Əlmərdan bəy Topçubaşovun, Fətəli xan Xoyskinin, Həsən bəy Ağayevin, Nəsib bəy Yusif bəylinin, Səməd bəy Mehmandarovun, Əliyağa Şıxlinski və başqalarının böyük xidmətləri olub. Bu görkəmli dövlət xadimlərinin, vətənpərvər ziyalıların, peşəkar hərbiçilərin adları xalqımızın yaddaşına əbədi həkk olunub. Azərbaycan Xalq Cumhuriyyəti Avropanın demokratik dəyərləri ilə şərq mədəniyyətinin xüsusiyyətlərini üzvü şəkildə birləşdirən yeni dövlət və cəmiyyət nümunəsi idi. AXC-nin qurulmasına dair Milli Şuranın istiqlal bəyannaməsində deyilirdi. Bugündən etibarən Azərbaycan xalqı hakimiyyətə malik olduğu kimi, Cənub-Şərqi Zaqafqaziyanı əhatə edən Azərbaycan da tam hüquqlu müstəqil bir dövlətdir.